Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Hamdan kesiren tayyiben mübareken fihi. Allahümme subhaneke la ilme lana illa ma allamtena. İnneke entel alimul hakim. Allahümme salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve men istenne bis sünnetihi ila yevmiddin emme ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ve bugün inşallah yine Muhammed İbn Abdülvahhab'ın rahimullah'ın Nevâkıdül İslam kitabının şerhini devam edirik. Ve biz geçen ders 8. İslam'dan çıxardan meselede kalmıştık. Ve bugün inşallah bu meseleni devam edirik. Demek Muhammed İbn Abdülvahhab rahimahullahu teala buyurur ki, metində Es-Saminu 8. Mudaharatul müşrikin ve muavanatuhum alel muslimin. Ve'd-delilu kavluhu teala وَمَنْ يَتَوَلَّهُمْ مِنْكُمْ فَإِنَّهُ مِنْهُمْ اِنَّ اللّٰهَ لَا يَهْدِي الْقَوْمَ الظَّالِمِينَ Maide suresi 51. ayet. Ve bu metin idi kardeşler. Metinde buyurur ki, rahimahullah, müşriklere, Müslümanların üzerine yardım etmek. Müşriklere, Müslümanların üzerine yardım etmek. مُضَاهَرَةُ الْمُشْرِكِينِ وَمُعَاوَنَتُهُمْ عَلَى الْمُسْلِمِينَ Ve sonra buyurur, buna delil ve delilu kavluhu ta'ala, buna delil ise Allah tebaraka ve ta'ala'nın bu sözüdür. وَمَنْ يَتَوَلَّهُمْ مِنْكُمْ فَإِنَّهُ مِنْهُمْ اِنَّ اللّٰهَ لَا يَهْدِي الْقَوْمَ الظَّالِمِينَ Sizlerden kim onları özüne dost tutarsa, o da onlardandır. Ve bu metin idi. Ve Muhammed İbn Abdülvahhab rahimehullah kardeşler, 8. meselede bunu qeyd etdi. Ve indi ise inşallah, yani şerhe baxaq. Demeli, Muhammed İbn Abdülvahhab rahimahullah İslam'dan çıxardan 8. məsələnin kardeşler müşriklərə kömək etmək məsələsini gətirdi. Yəni müsəlmanların üzərinə müşriklərə yardım etmək. Və dəlil olaraq Maida surəsinin 51-ci ayəsini zikr etdi. Ümumiyyətlə baxsaz Muhammed İbn Abdülvahhab rahimahullah hər naqiddə dəlil gətirir. Və burada da Maida surəsinin 51-ci ayəsini zikr etdi. Və həqiqətən müsəlmanların üzərinə müşriklərə yardım etmək insanı İslamdan çıxardır. Yaxşı, bu qayda, qardaşlar, nə deməkdir? Yəni, necə izah olunur? Əgər müsəlmanlara, daha doğrusu, əgər müsəlmanlarla kafirlər arasında müharibə baş versə və sən kafirlərin səhvində, yəni cərgəsində olan, yəni cərgəsində olsan, və bununla müsəlmanlara qarşı vuruşsan, yəni müşriklərə yardım etsən, kömək etsən, bu artıq küfürdür, qardaşlar. Bu artıq küfür, yəni bu artıq küfürdür və bu qaydanın mənasıdır. Və Muhammed İbn Abdülvahhab rahimehullah qardaşlar buna dəlil olaraq Allah təbarakə və təalanın bu ayəsini zikr etdi. Və mən yetevəlləhum minkum fəinnəhu minhum. Sizlərdən kim onları özünə dost tutarsa, o da onlardandır. İnna Allaha la yahdi al-qawma zalimin. Allah Teala zalim qovmu hidayet etmez. Yani bu dostluqla kardeşler, fikir verim, men yetevallahum minkum. Kim onları özüne dost tutarsa. Bu dostluqla, yani onları dost tutmaqla küfürdə onlarla bir olurlar. Küfürdə onlarla bir olurlar. Allah Tebaraka ve Teala buyurur ki, fikir verim, kim onlarla təvalli edərsə, baxın, və mən yetəvalləhum minkum. Kim onlarla təvalli. Allah təbarəkə və təala bu sözündə, qardaşlar, murad istək odur ki, yəni, müharibə vaxtı kafirlərlə müsəlmanlar döyüşərlərsə, sənin qəsdin kafirlərə yardım etməkdir ki, kafirlər müsəlmanların üzərinə qələbə çalsınlar. Aydındır? Yəni, təvalli sözünün mənası. Və bu cür şey heç vaxt müsəlmanda ola bilməz, qardaşlar. Yəni, müsəlman heç vaxt kafirlərin qələbə çalmasını istəməz. Deməli, bununla da aydın oldu ki, ayədə qeyd olunan təvalli kəlməsi, yəni kim müşriklərlə təvalli edərsə,
Fiverin ayədə. Yəni müharibə vaxtı. Yəni təvalli sözü mənasıdır bu. Yəni ayənin mənası budur qardaşlar. Yəni müharibə vaxtı kafirlə müsəlmanlar döyüşdükdə sənin qəsdin kafirlərə yardım etməkdir ki, kafirlər müsəlmanların üzərinə qələbə çalsınlar və onların dini izhar olsun. Yəni müşriklərin dini. Bax bu məna təvəlli sözündə olan muraddır qardaşlar. Lakin burada fərq var qardaşlar. Yəni fərq nədir? Və fərq də necə alimlər qeyd edir? Fərq təvəlli ilə əl-müvalə sözündədir. Əl-müvalətu nə deməkdir qardaşlar? Əl-müvalə müşriklərə məhəbbət bəsləmək, lakin dünya səbəblərindən bir səbəbə görə. Yəni onların dinlərini, onların etiqadlarına deyil, onları dünyaya görə sevmək. Aydındır? Deməli, əgər müşrikləri hər hansı bir dünya işinə görə sevirsənsə, onlara məhəbbət bəsləyirsənsə, bu böyük günahdır, qardaşlar. Bu fasıqlıqdır. Yəni, İslamdan çıxardan küfür deyildir. Yaxşı, buna dəlil nədir, qardaşlar? Yəni, var təvalli vəl-müvalətu. Yəni, və qeyd etdik ki, əl-müvalə kafirlərin, müşriklərin dininə görə deyil, hər hansı bir dünya səbəblərinə görə sevməkdir. Və bu da fisqdır. Min kəbəyri zunub, yəni böyük günahdır. Və buna dəlil Hatib radiyallahu anhu hekayəsidir. Yəni, sahabə Hatib məşhur hekayədir. Və bilirsiniz ki, sahabə radiyallahu anhu Hatib müsəlmanların sirrini müşriklərə göndərir. Və yazır ki, hazırlaşın, Muhammed ibn Abdullah gəlir, Muhammed ibn Abdullah gəlir, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem, yəni onlara xəbər göndərir. Ona görə Ömər radiyallahu anhu deyir ki, dəni adrib unuqahu feinnehu qad nafaq. Ey Allahın Resulü, icazə ver onun boynunu vurum, çünki artıq münafiq oldu. Və ya münafiqin boynunu vurum. Yəni şək yox idi ki, yəni bu etdiyi əməl Hatibin küfürdür qardaşlar. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem Hatibi çağırdırır və ondan bunun səbəbini soruşur. Hatibdən. Və o da deyir ki, radiyallahu anhu, Allah and olsun ki, ya Resulallah, yəni bunu etməyimə səbəb onların dinini sevmək olmadı. Yəni bu səbəbdən eləmədim. Allah tabaraka və teala Hatibə ayə nazil etdi. Ya yuhallezina amanu لا تتخذوا عدوي وعدوكم اولياء تلقون اليهم بالموده اي ما gətirənlər mənim düşmənimi həm də özünüzün düşmənini özünüzə dost tutmayın. Onlar sizə gələn həqiqəti inkar etdikləri halda siz onlara mehribanlıq göstərib sirrinizi fikirlərin sirrinizi açıb deyirsiniz. Bax bu ayə Hatib haqqında indi. Və alimlər deyirlər ki Allah təbaraka və təala Hatibi İman əhli kimi çağırdı. Dəəhu bismil iman deyib alimlər. Baxın, ya yuhallezina amanu, ey iman gətirənlər. Yəni Hatib radiyallahu anhu hələ İslamdan çıxmamışdı. Yəni imanında qalmışdı hələ. Aydın oldu. Ona görə də Allah təbaraka və təala onu iman əhli kimi çağırdı. İman adından çağırdı. Və bu da dəlalət edir ki, yəni Hatibin radiyallahu anhun etdiyi əməl İslamdan çıxartmayan əməl idi. Səbəb Peyğəmbər sallallahu aleyhi ve sellem soruşması. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem soruşdu və nə? Yəni bu səbəbə görə etmişdi. Yəni bu səbəbə etdiyinə görə hökmü bu oldu. Yəni başqa səbəbə görə etsəydi hökmü başqa cür olacaqdı. Ona görə yəni alimlər fərq qoyublar. Və bu qısa qardaşlar, yəni təvalli və əl-müvalətu arasında olan fərq idi. Yəni bu da alimlər yəni bu qaydanı bu cür izah edir və bu qardaşlar ümumi hökmdür. Yəni ümumi məsələ idi. Və yenə xatırladıram ki və daim xatırladıram ki qardaşlar, yəni bu ümumi məsələləri fərdi insana aid etmək olmaz. Yəni fərdi insana aid etmək istədikdə hökmlər dəyişir qardaşlar. Yəni o mənada ki, yəni xüsusi insanda hər hansı bir İslamdan çıxardan şey olarsa, istər Muhammed ibn Abdülvahabın rahimallahın zikr etdikləri olsun, istər başqa zikr etmədikləri, yəni nə vaqitlər. Yəni hər hansı bir şəxsdə olarsa, o dərhal təkfir olunmur. Yəni mütləq və mütləq şərtlər ödənilməli, yəni şərtlər mövcud olur, maniyyəli aradan qalxır və sonra qalxdıqdan sonra təkfir olunur. Və bu, qısa bu qaydanın mənası idi. Yəni ki, Muhammed ibn Abdülvahab rahimallah bunu İslamdan çıxardan məsələ kimi qeyd edib, yəni müşriklərə yardım etmək, müşriklərə kömək etmək
müsəlmanların üzərinə. Və qeyd etdi ki, yəni Muhammed ibn Abdullah'ın rahimallah gətirdi ayə necədir, mənası nədir? Və Allah təbarək və təala istəyirəm ki, yəni işlənlər üçün faydalı etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin. İhlasla.com saytı tərəfindən təqdim olundu.